Bu yakınlarda Avropa İttifaqının Azərbaycan prezidentini, Avropa İttifaqının deməli komissiyasının prezidenti Ursula von der Leyen ilə Azərbaycan prezidenti bir yerdə bir sənəd imzaladılar. Orada mətbuat üçün birgə açıqlamada Ursula von der Leyen qeyd elədi ki, investisiya əminliyini təmin etmək üçün Azərbaycan vətəndaş cəmiyyəti və mətbuatla işləməlidir. Azərbaycanda bu iki institut, yəni müstəqil vətəndaş cəmiyyəti və azad mətbuat demək olar ki, sıradan çıxarılıbdır. Ona görə Azərbaycana investisiya gəlmir. Azərbaycanın məhkəmə adında hakimiyyət yoxdur. Yəni bu icra hakimiyyətindən asılı bir institutdur. Oradan gələn sifarişlər əsasında qərarlar qəbul olunur. Belə olmalı deyil. Ya belə olanda ölkəyə investisiya gəlmir. İlham Əliyev 2 gündən bir çıxır deyir ki, Azərbaycanda həyata keçirdiyimiz vəsaitlərin hamısını özümüz maliyyələşdirdik. Kənardan bir köşkdə gəlmir. O cümlədən bir manatla deyir ki, xaricdən bizim işğaldan azad olmuş ərazilərə sərmayə qoyulmuyubdur. Niyə sərmayə gəlmir? Birinci İqtisadiyyat Naziri bu sualı cavablandırmalıdır. Niyə Azərbaycana sərmayə gəlmir? Nədir bunun problemləri? Əlverişli biznes mühiti yoxdur. Ölkədə demokratik institutlar fəaliyyət göstərmir. Eyni zamanda Azərbaycana investisiya əminliyi yaratmır Azərbaycan. Nədən bunlar üçün düşünmürlər? Niyə bu barədə qəti addımlar atmırlar? Çünki ölkədə korrupsiya var, insarçılıq var və ölkədə gəlirli biznes, xidmət sahələri, satış, ticarət hamısı tək əldən idarə olunur və oradan gələn gəlirlər də sadəcə olaraq mənimsənilir və aparılır xarici ölkə iqtisadiyyatına qoyulur. Bizim xarici ölkəyə qoyduğumuz o hələ indi qeyri-rəsmi təəssüf ki, çotu yoxdur, qeydiyyatı yoxdur, qeyri-rəsmini biz legallaşdırsaq qoyduğumuz investisiyalar xaricilər qoyduğu investisiyayla müqayisədə bəlkə də ən azı 100 dəfələrlə çoxdur. Necə ola bilər ki, ölkəmizdə yaxşı investisiya mühiti var, bu yolda xaricilər də gəlsin, bizə sərmayə versinlər də. Yoxsa özümüz şirkət yaradırıq, dövlətin resurslarını cəlb edirik, güzəşli kredit veririk, texniki təminatını yaradırıq, əlavə olaraq vergidən azad edirik və kifayət qədər şərait yaradırıq. Sonra da həmin şirkətlər elə bil ki, istilikxana şirkətlərinə çevrilir və o istilikxananın üstünü açırsan, artıq o özü təbii amillərin təsiri ilə inkişaf eləməlidir. Onun üzərinə açanda, yəni bir rəqabət mühiti yarananda həmin şirkətlər o istilxanada olan bitki kimi məhv olub gedir. Yəni onu biz o keçidi təmin etməliyik əvvəl axır. Yəni bu özümüzün istilxana şirkətlərimizi rəqabət qabiliyyətli şirkətlərə çevirməliyik.